Keçmiş iştirakçılar Amid, Araz və Pərviz firmaya qonaq gəlir. Gündüz Məmmədzadəyə səs verildiyinə görə, əhvalları yaxşı olmayan oğlanlar qonaqları soyuq qarşılayırlar. Salam əleyküm. Sən? Necəsən? Salam əleyküm. Axşam oxeyir. Araz, eşli biz sevilik. Axşam oxeyir. Kimsin sen ben sizde? Ne diyeyim, maç sonu sorma. Ben sizin için hamımızın akşamı sıkıyor. Gel abi. Aksakal. Ne diyeyim? Ne diyeyim? Sen müşteri. Telefonun akşamı, ben öyle alacağım. Gel otur şuraya, ben yerim. Geçen tutur olsun. Çünkü günden gözlerleşse ya sen benden ne? Nerede? İşte senden de sevgili olmuşsun. Sen ben bir şaşırmışım. Bak siz akşam ne hatırladı sizi? Aksine bize konak gelende biz sevinirdik. Dedi sizin için de hoş olan. Hoş oldu bizim için de. Hoş geldiniz. Nasıl yazar olabilir olmasın ona göre. Yorulmuş. Malum mesela hoş. Her defa soruşturdum ki niye yazmadın, niye yazmadın? İzleyi bilir, nefirden işitirəm, yazmadım. Ne almaz mənim açdı. Olsun da sayında hamilə danışdım, sen ne olmuşsun? Ramilə gelmişdi, ha? Bəli, mən satışda olmuşam. Pərviz otaqların divarlarından enən keçmiş iştirakçıların şəkillərinə görə çox narahat olub. Söz deyək, yox, həqiqət şəkil teması. Burada, siz 12 nəfərsiz də düzdür. Siz qərarlaşdırıb, misal üçün deyək ki, gündüz getirdim. Gündüzün, indi sabahki rəhbərin qərarını bilməməz, misal üçün deyək. Gündüzün şəkilin vurursuz, siz 12 nəfər arasında qərar, 11 nəfər arasında qərar edirsiniz. Bunun sabahı ki, mən yeni iştirakçı olaraq gəlirəm, düzdür. Mən necə onu sala bilərəm ki, əgər sizin deyək ki, qərarla vurulubsa, nə olsun ki, bizim paqaliyyədə heç kim qalmayıb. Ramilənin şəkilini sən niyə icazə versən ki, salırlar? Sənə yaraşırlar, nə bilirlər, da özün bilərsən. Kim salmışdı Ramilənin şəkilini? Maya. O da Samaya xəbər yollanmışdı. Maya firmanı tərk edib. Ramilənin şəkili tək Ramilən deyil. Samaya niyə oturub çözdən xəbər yollamalıdır? Arazın şəkili kişəndə mən xəbər yollamadım heç. Qulaqda, birincisi Arazın şəkili özü vurulmuşdu, 5 ay divarda olub. Hansı avaz nəticəsində Arazı endirdilər. Mən özüm məhtar qaldım, girdim oğlan otağına, gülmək tutdu məni. Dedim, sizlə iştirakçı olubdur. Yox, onun şəkilini endirən, hal-hazırda Arazının qardaş kimidir. Yəni, sonra belə əli ilə endirən, yəni belə mən bildiyimə görə. Yəni, nə avazdan zaten, nə avaz deyilsə, mən bilmirəm. Olsa, əli ilə Arazının qardaş kimidir. Olsun, Allah'sın, qorxunuz olsun. Sərbəxs olan sənsən. Sən niyə görə hər şeyə qarışırsan ki? Orxan hansınızdır? Orxan. Mənə çatıb ki, necə çatıb, yəni Arazın şəkilini endirmək istəmişsən. Hə, mən olub bir şey. Mən onu, yəni öyrəşim, ona verəcəm. Fəridən orada söhbət özümüz. Hə. Fəridən orada söhbət eləmişəyimiz. Dedim, Azərbaycan şeyi elə gör, nərimi, nə reaksiya verir. Çünki mən onu ifirdən görmüşəm. Bak görürsünüz deməli onu çıxır. Rating xətrinə. Rating xətrinə. Yox, rating xətrinə. Dedim zaten elə gör, onu bilmək istəyir. Niyə, niyə məsəl Arazın şəkili? Çünki Araza görə mən baxdığımda spor eləmişdi, ona görə. Andi yaxşı, Nərimin də qızışası idi, üstübə gələcəkdi, nə gəldi deyəsi idi. Düzdür, onun xəsiyyəti mən bilirəm. Sonra da başlayasız düşməyə ki, Nərimin bu sözüdür. Amma deməli günahın başlanğıcı sizdən qaynaqlanır ki, onu qıcıqlandırmaq. Amma halbuki elə bir şey olmadı. Yəni, onlara çalışırdım. Hatta deyən söhbət edirəm. Ramilə gəldi burada, düzdür. Tamaşaçıların yazdıqlarını oxudu. Mənə yazdılar ki, bəs gir bax ki, geri də. Ramilə orada nə bilir, nə eləyib, gir bax ki, gedim baxdım. Altındakı yorumlar mənə daha çox mənə gəldi. Amma iştirakçılar, bu şey, oraya gəsə laf başlıyorlar ki, iştirakçılar çox şey bilmir. O Ramilənin elədiyi söhbəti də, bax sən bizdən küsdüyün bu iştirakçılar var ha.
Bu iştirakçılar gizlenmişdi bu vaxta qədər. Rəhbəriyə gedib çatmamışdı. Niyə görə bizlə uçdursan ki sən? Nə pisliyimiz deyib sənə? Mən demədim sizin pisliyiniz deyib. Siz axtarmamağınız, bəzi salam yazın, hər nərimdən başqa. Yox, siz gəlin ki, xəbərim olsun da, məktub yazın, eləyin. Bir dənə, birincisi bunun rəhbəriyi var, icazəsi var, dəvəti var, özümün istəyim var, bana üçün. İkincisi... Özümün istəyim, mən dəfələrlə demişəm. İkincisi də ki... Niyə gəlmiyəm? Yox, ikincisi də ki, hal-hazırda bayaq... Ülkər xanım, buradan salam, demə dəyirəm ona. O yaxşı söz dedi ki, buradan elə iştirakçı var ki, illərdir çıxıb, illərdir deməyəm, ilir. Mən özüm bir ilin nicayı çıxmışam. Yəni, bir il deyil, aylardır çıxan var ki, işləmir. Evində vəziyyəti pisdir. Hə, elə şeylər niyə düşünmürsən ki? Burada, bu hər şey yəni qarşılıqlıdır. Bax, burada elə adam olub ki, ondan hörmətsizlik görmüşük. Bəlkə də elə münasibətimiz olmayıb. Amma çövdə daha yaxın olmuşuq. Mən Arazı burada 10 neçə gün görmüşəm. Baya düşünün. Amma sən dediğin köyünə iştirakçılar var ha. Onların içində mənə yaxın olanların adını burada olsa salamlarını göndərəcəm. Nurlandı, Elnurdu, Emindi, Turandı, Anardı. Mən yaxşı ki, verma mənə bunları qazandırıb. Çöldə hələ adım çəkmədiyimdir. Qızlardan yana Ramilə özüdür, nə bilim, Ülkərdir. Aydan 5 gün qalıb, aydanla amma bizim indiki günəcək münasibətimiz var. O zinciri qırmaq lazım deyildi, o zincir qırılıb. İndi baxın, öz aramızda şeylin, əgər məsləhətsə, niyə görə 2 dəqiqədən bir qızlar dalaşmalıdır, oğlanlar dalaşmalıdır? Qıqtar dayım. Sən ürək, sən ürək. Yaxşı, dağım. Ürək qoyanma, yaşan xarısı. Hələ də əzərlə də sevdim, bir də sevdim. Orada. Bir dənə qızı sən özüm gəlib şəxsən aparacaq yerinə. Ay Allah. Allah, doğulan. O mənəm. İlahi hanı. Sənin adın çıxı. Sağ olun. Sağ olun. Tanış olduğuma şadam. Yaxşı, gələn. Sağ olun. Sən mətnə inanmam, mən küsdüm mən. Adı, gələn. Tək görüş barı. Yaxşı. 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 Yaxşı, sağ olun. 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 Amin cizazı versin ha. Çok kucaklanmamak şeyler. Sıkmıyor. Ay ay. Ben de seninle zehrem gelir. Yaxşı, sağ olun. Sağ olun. Sözünüze yaxşı bakın. Sağ olun. Sonra da buna yaxşı bakın. Sağ olun. Evin arka sesi deyip ve bununla da Pərviz Teymurov, Amid Abbasov arasacıyıp sağollaştılar.